Salam kanalımızın abunəçiləri. Biz çox sayılı istəkləri nəzərə alaraq bugündən başlayaraq sizinlə feilin zaman formalarını izah edəcəyik. Deməli, bir çox şagirdlərin, abituriyentlərin, ingilis dilini öyrənmək istəyənlərin ən böyük çətinlik çəkdikləri bölmədir. İnşallah ki, bu videomuzdan sonra həmin çətinlikləri arxada qoyarsınız. İlk əvvəl deyək ki, ingilis dilində feilin 11 zaman forması var. Başlayaq indiki zaman formalarından. Birincisi indiki sadə zaman forması. The present simple tense form. Düzəldilməsi. Görək bu zaman forması, indiki sadə zaman forması necə düzəlir? Present simple tense form. Feilin qarşısındakı to məsdər hissəciyi atmaqla düzəlir. Üçüncü şəxsin təkində isə məsdəri atmaqla yanaşı feilin sonuna s xəbər şəkilçisi də əlavə olunur. Qalan şəxslərdə isə feil dəyişməz qalır. Yəni, bunun quruluşu belədir. Mübtəda plus xəbər. Mübtəda təkdədirsə, feilin sonuna s artırmaqla düzəlir. Məsələn, deyirəm ki, you speak. Sən danışırsan, indi deyirəm ki, baxın, burada speak sözünün qarşısında olan to-nu atdıq və sadəcə olaraq mübtədamız you, speak isə xəbərimizdir. İndi isə deyirəm ki, she speaks, çünki üçüncü şəxsin təkində oldu, ona görə də xəbərin sonuna, yəni feilə s şəkilçisi əlavə etdim. Sualda do və does köməkçi feilindən istifadə edirik. Do və does mübtədadan əvvələ keçir. Yəni ki, məsələn deyirəm ki, do you speak English və yaxud da ki, does you speak English? İnkarda do və does-dan sonra not inkar hissəciyi artırmaqla düzəlir. Məsələn deyirəm ki, I don't speak English və yaxud da ki, she doesn't speak English. Bir qeydi nəzərinizə çatdırmaq istəyirəm ki, sualda və inkarda üçüncü şəxsin təkində does olduğuna görə əsas feildə də es ola bilməz. Yəni ki, baxın, feildəki es-i atmaq lazımdır. Orada dedim ki, she doesn't speak. Baxın, speaks demədim. Çünki doesn't-da s var. Ona görə də əsas feildəki s-i atırıq. İndi isə present simple zamanının işlədilməsi yerinə baxaq. Görə present simple zamanı nə zaman işlədilir? Daim təkrarlanan, adət halına almış hərəkətləri bildirmək üçün işlədilir. Məsələn, deyirəm ki, I go to university every day. Baxın, hər gün təkrarlanan hərəkətdir. Mən hər gün universitetə gedirəm. Sonra bir də kimsə tərəfindən qarşısı alına bilməyən təbiət hadisələri, ümumi həqiqətləri bildirmək üçün işlədilir. Məsələn, deyirəm ki, water boils at 100 degrees Celsius. Baxın, su 100 dərəcədə, 100 Celsius dərəcədə qaynayır. Bu, təbiət hadisəsidir. Kimsə tərəfindən də bunun qarşısı alına bilmir. Yəni ki, bu, baş verən bir hərəkətdir. Ona görə də burada present simple zamandan istifadə edirik. İndi isə baxaq zaman göstəriciləri. Görək, hansı zaman zərfləri ilə işlədilir. Today, bugün, every day, yəni every ilə olan ifadələr deyək. Every day, every week, every year, every summer, every morning. Baxın, burada da təkrarlanma var. Məsələn, mən hər gün, hər həftə, hər yay, hər il buna görə indiki zaman işlədilir. Rarely, nadir hallarda, often, tez-tez, usually, adətən, seldom, gec-gec, always, həmşə, never, heç vaxt, once a week, twice a week, three times a year, yəni ki, həftədə bir dəfə, həftədə iki dəfə, ildə üç dəfə, sometimes, bəzən, regularly, müntəzəm olaraq, as a rule, bir qayda olaraq, daily, gündəlik, on Sundays, bazar günləri, at 6 o'clock, saat 6'da. Növbəti zaman formamız the present continuous tense form, indiki davam edici zaman formasıdır. İlk əvvəl baxaq görə indiki davam edici zaman forması necə düzəlir? Deməli, indiki davam edici zaman formasını düzəltmək üçün to be-nin indiki zamanda şəxslər üzrə dəyişmiş forması olan am is a feil
ve fiilden sonra ing şəkilsindən istifadə etmək lazımdır. Məsələn, deyirəm ki, I am working. Baxın, burada am birinci şəxsin təkində, deməli, to be-nin şəxslər üzrə dəyişmiş formasıdır. Work bizim əsas feilimizdir və sonuna isə ing şəkilsi artırdıq. Sualda am is a mübtədadan əvvələ keçir. Məsələn, deyirəm ki, am I working və yaxud da ki, are you working? İnkar formasında isə am is are-dan sonra not inkar hissəciyindən istifadə etmək lazımdır. Məsələn, deyirəm ki, I am not working, you are not working. Present continuous zaman forması, baxaq görək, nə vaxtı işlədilir? Hal-hazırda baş verən, davam edən hərəkəti bildirmək üçün işlədilir. Məsələn, deyirəm ki, I am learning Spanish at present. Mən indicə, yəni hal-hazırda İspan dilini öyrənirəm. Yəni, hərəkət göz qabağında baş verir. Ona görə də burada biz learning dedik. Çünki I am learning dedik. Çünki hərəkət indiki davam edici zamanda baş verir. Bir də yaxın gələcəyə aid planlaşdırılmış hərəkətləri bildirmək üçün işlədilir. Xüsusilə də come, go, stay, leave, start, learn və s. kimi feillərlə işlədilir. Məsələn, deyirəm ki, we are going tomorrow. Baxın, sabah üçün planlaşdırılmış hərəkətdir. Ona görə də we are going dedim. Bir də əgər cümlənin əvvəlində feil gələrsə, feil əmir şəklində olarsa və yaxud da ki, feildən sonra nida qoyularsa, bu cümlədə indiki davam edici zamanda işlədilir. Məsələn, deyirəm ki, look, bax, it is raining, yağış yağır. Baxın, burada look, bax, cümlə əmir formasındadır, nida işarəsi qoyulub və buna görə də biz burada raining deyəsik. Aşağıdakı feillər davam edici zamanda işlənmirlər. Bu feilləri əzbərləmək lazımdır. Bunlar hansılardır? To love, sevmək, to like, xoşlamaq, dislike, xoşlamamaq, hate, nifrət etmək, to know, bilmək, understand, başa düşmək, recognize, tanınmaq, remember, yadda saxlamaq, xatırlamaq, to want, istəmək, to forget, unutmaq, to wish, arzulamaq, to desire, to desire, bu da arzulamaqdır. To prefer, üstünlük vermək. To notice, görmək. To see, bu da görməkdir. To hear, eşitmək. To belong, məxsus olmaq. To contain, ibarət olmaq. Və s. Bu kimi feillər indiki davam edici zamanda işlənmir. Bunlar present simple zamanında işlədilirlər. Ancaq bəzi qeydlərim var. To think feili zənn etmək, inanmaq mənasında, demək, indiki davam edici zamanda işlənmir. Sadə zamanda işlənir. Düşünmək, fikrində olmaq mənasında isə davam edici zamanda işlədilir. Məsələn, deyirəm ki, what do you think who is right? Sən deyir, inanırsan ki, kim doğrudur? Baxın, burada İnanırsan, inanmaq, zənn etmək mənasında olduğuna görə biz burada indiki sadə zamanda işlətdik. Amma indi deyirəm ki, I am thinking of learning a new language. Yəni, mən fikrindəyəm ki, yeni bir dil öyrənim. Fikrində olmaq mənasında olduğuna görə burada demək davam edici zamanda işlətdik. Sonra to have feili malik olmaq, var olmaq mənasında davam edici zamanda işlənmir. Məsələn, deyirəm ki, we have a house in Georgia. Bax, burada demək malik olmaq mənasında da, yəni ki, bizim evimiz var deyirəm. Ona görə də have indiki zamanda işlətdim. Ancaq müxtəlif söz birləşmələrində ola bilər ki, bu davam edici to have davam edici zamanda işlənsin. Məsələn, deyirəm ki, she is having a good time in Rustavi. Burada baxın, having a good time, yaxşı vaxt keçirmək, yəni birləşmə şəklindədir. Ona görə də davam edici zamanda işlətdim. To see feili görmək mənasında davam edici zamanda işlədilmir. Məsələn, deyirəm ki, do you see that girl over there? Baxın, orada
sen deyir kızı orada gördün. Burada görmək mənasındadır. Ona görə də present simple zamanda işlətdim. Ancaq görüşmək mənası var. Burada isə davam edicə zamanda işlədim. Məsələn, deyirəm ki, I am seeing the manager now. Mən indi menedjerlə görüşdüm. Bax, burada da görüşdüm mənasında olduğuna görə indiki davam edici zamanda işlətdik. To feel, hiss etmək. To look isə görünmək feilləri. Heç bir məna fərqi olmadan həm sadə, həm də davam edici zamanda işlənə bilir. Yəni, bu iki feil həm sadə zamanda işlədə bilərik, həm də ki, davam edici zamanda işlədə bilərik. Məsələn, deyirəm ki, she feels bad. Baxın, burada indiki sadə zamanda işlətdim. İndi həmin eyni cümləni heç bir məna dəyişmədən davam edici zamanda da işlədə bilərəm. She is feeling bad kimi də deyə bilərəm. Və yaxud da ki, Marian looks good və yaxud da ki, Marian is looking good kimi də işlədə bilərəm. Yəni, heç bir mənada fərq olmur. Present continuous zamanın zaman göstəriciləri, deməli now, indi, nowadays, indilərdə, just now, indicə, right now, təzəcə, at present, hal-hazırda, at the moment, bu da hal-hazırda deməkdir, bir də still. Növbəti zaman formamız present perfect-dir. Present perfect zaman forması indiki bitmiş zamanı göstərir. İlk əvvəl danışaq ki, bu zaman necə düzəlir? The present perfect zaman forması to have köməkçi feilinin indiki zaman forması olan have has və əsas feilin keçmiş zaman feili sifət, yəni participle to vasitəsilə düzəlir. Burada demək feillər iki qrupa bölünürlər. Qaydalı feillər, qaydasız feillər. Qaydalı feillər bilirik ki, sonuna ed artırmaqla düzəlir. Qaydasızlar isə baxın, sinif kitablarının, bəzi lüğət kitablarının arxasında qaydasız feillər cədvəli var və burada üçüncü sıranı göstərir participle to. İndi misal üzərində deyək, məsələn deyirəm ki, I have worked. Baxın, burada work sözü qaydalı feildir və ona görə də ed vasitəsilə düzəldi, worked oldu. Ancaq indi deyirəm ki, I have left. Baxın, burada left feili. Qaydasız feildir, living, participle to forması olur, left. Ona görə də left vasitəsilə düzəldi. Sualda have, has mübtədadan əvvələ keçir. Məsələn, deyirəm ki, have you left və yaxud da ki, have you worked? İnkar formasında isə have, has-dən sonra not inkar hissəciyi artırmaqla düzəlir. Məsələn, deyirəm ki, you have not left və yaxud da ki, you have not worked. Bu düzəldilməsi qaydası indi baxaq işlədilməsinə ki, bu zaman forması nə vaxt işlənir? Keçmişdə baş verib bitmiş, nəticəsi göz qabağında olan hərəkətləri bildirmək üçün işlədilir. Məsələn, deyirəm ki, they have translated two articles this week. Onlar bu həftə iki məqaləni bitiriblər, tərcümə edib. Baxın, hərəkətin nə zaman baş verdiyi deyil, nəticəsinin göz qabağında olması önəmlidir. Yəni ki, hərəkəti bir vaxtı icra ediblər və hal-hazırda nəticə göz qabağındadır ki, iki məqalə artıq tərcümə edilib, hazırdır, yaxın zamanda baş veribdir. Bu zaman bitməmiş zaman ərzində bitmiş hərəkətlər göstərmək üçün işlədilir. Baxın, bu nə deməkdir? Məsələn, deyirəm ki, I have bought a new house this week. Baxın, mən evi almışam, hərəkəti icra edib baş verib. Mən evi bu həftə ərzində almışam, eləmi? Ancaq həftə hələ bitməyib. Yəni ki, nəticə göz qabağındadır. Mən hərəkəti icra eləmişəm, ancaq zaman bitməyib. Ona görə də bu vaxtı da biz demək, present perfect zamanından istifadə eləyəsik. Bir də bir şeyi nəzərinizə çatdırım ki, when və what time olan cümlələrdə bitmiş zaman, yəni present perfect işlənməz. Bu zaman past simple zamanından istifadə eləyəcək. Məsələn, deyirəm ki, when have you returned? Bunu işlədə bilmərəm. When did you return kimi işlətəcəm? Çünki when var cümlədə, ona görə də burada present perfect deyil, past simple zamanından istifadə edəcəm. Bu zamanın işləndiyi zaman zərflərini deyək. Today, bugün deməkdir. This ilə olan ifadələr, this week, this year.
Nowadays, bugünlərdə, lately, son zamanlarda, never, heç vaxt, already, artıq, just, indicə, still, hələ də, still, now, indiyə qədər, for, müddət bildirən sözlərlə bu zaman işlədilir. Növbəti zaman formamız the present perfect continuous tense formdur. İndiki davam edib bitmiş zaman forması. İlk əvvəl deyək ki, bu zaman forması necə düzəlir? Deməli, indiki davam edib bitmiş zaman forması have, has və to be-nin to be feilinin indiki bitmiş zaman forması olan been-lə və indiki zaman feili sifət, yəni participle one, ing vasitəsilə düzəlir. Gəlin düstur şəklində deyək, daha asan da olsun sizə have, has, plus been, plus ing, yəni ing. Məsələn, deyirəm ki, I have been working və yaxud da ki, she has been working. Sual formasında have, has mübtədadan qabağa keçir. Məsələn, deyirəm ki, have I been working və yaxud da ki, has she been working. İnkar formasında have, has-dən sonra not inkar hissəciyi yazılır. Have, has, plus not, plus been, plus fail, plus ing şəklində. Məsələn, deyirəm ki, I have not been working və yaxud da ki, she has not been working. Bu, düzəldilməsi qaydası. İndi isə baxaq görək, bəs bu zaman nə vaxt işlədilir? Deməli, present perfect continuous zaman keçmişdə başlayıb, müəyyən bir vaxtda başlayıb, hələ də davam edən hərəkətləri bildirmək üçün işlədilir. Məsələn, deyirəm ki, I have been working at this course for 5 years. Mən 5 ildir ki, bu kursu işləyirəm. Yəni ki, 5 il əvvəlindən başlayıb hərəkət, hələ də davam edirəm. Yəni ki, mən indi də bu kursda işləyirəm. Bunu göstərməkdən ötürü, demək, biz indiki davam edici zaman formasının, indiki davam edib bitmiş zaman formasından istifadə edəyəsiyəm. Baxın, ancaq desəm ki, mən indi işləyirəm. Yəni ki, hal-hazırda işləyirəm deyirəmsə, bu zaman isə indiki davam edici zaman formasını istifadə, yəni present continuous-dan istifadə edəcəm. Çünki indi başlamışam işləməyə, hərəkəti indi icra edirəm. Baxın, keçmişdə icra edib eləməyə başlamışam, hələ də davam edirəmsə, bu zaman olur present perfect continuous, yəni ki, indiki davam edici zaman forması. Yox, hərəkətə indi başlamışamsa, bu zaman isə olur indiki davam edici zaman forması. Burada bir qeydi nəzərinizə çatdırım ki, davam edici zaman forması olmayan feillər bu zaman formasında işlənilmir. Məsələn, here sözünün davam edici zaman forması yoxdur. Ona görə də, məsələn, he has been hearing us deyə bilmərəm heç vaxtı. Bu zamanın zaman zərfləri hansılarda olar deyək, for müddət bildirmək üçün işlədilir, for 2 years, since, bəri, for a long time, uzun müddətdir, since, then, o vaxtdan bəri. Demək, indiki zaman haqqında mövzumuz bu qədər, yəni ki, indiki zamanda olan 4 formanı, feilin 4 formasını sizə çatdırdı. Deməli, bir dəfə də üstündən keçək ki, bu zaman formaları necə düzəlirdi. Deməli, oldu present simple tense form, mübtəda və xəbər, mübtəda təkdə olarsa, feildin sonuna s şəkilsi artırmaqla düzəlir. Sualında do və does köməkçi feilindən istifadə edirdik. Present continuous zaman forması am, is, are, to be-nin şəxslə indiki zamanda dəyişmiş forması fail və ing-dən istifadə etməklə düzəlirdi. Sualda am, is, are mübtədadan əvvələ keçirdi. Sonra növbəti zaman formamız present perfect, indiki bitmiş zaman forması. Bunun düzəldilməsində have, has və participle to. Qaydalı feillərdə isə ed-dən istifadə etməklə düzəltdik. Sual formasında have, has mübtədadan əvvələ keçdi. İnkarında have, has-dən sonra not inkar hissəciyi artırdıq. Növbəti zaman formamız present perfect continuous oldu. Deməli, burada da have, has been-dən və ing-dən istifadə etməklə düzəltdik. Have, has sual formasında qabağa keçdi. İnkarında have, has-dən sonra not inkar hissəciyi artırmaqla düzəldi. Demək, indiki zaman haqqında bu qədər. Əgər
videomuzu beğendinizsə beğen butonuna basırsınız. İstədiyiniz mövzu haqqında və yaxud da ki, bu mövzu haqqında görmək istədiyiniz nə varsa bunu şərh bölməsində bizimlə bölüşə bilərsiniz. Linkimizi paylaşaraq bizə dəstək olun. Dəstək olan hər kəsə öz minnətdarlığımızı bildiririk əvvəlcədən. Çox sağ olun. Sizin də mən idim Mahirə Məmmədova. Növbəti zaman dərs formalarında görüşmək ümidi ilə kanalımızı izləməyi unutmayın.